Nizami Gəncəvi Azərbaycan və dünya ədəbiyyatı tarixinə böyük töhfələr vermiş dahi şəxsiyyətlərimizdəndir. Və etiraf etməliyik ki, xalqımızı dünyada tanıdan belə bir şəxsiyyətin olması bizim üçün böyük iftixar hissidir. Şairin 850 illik yubileyi şərəfinə 1991-ci il UNESCO tərəfindən Nizami ili elan edilmişdir və 2021-ci il Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamına əsasən 2021-ci il Nizami ili elan olunur. Nizaminin qəhrəmanlıq, romantik poeziyası sonrakı əsrlər boyunca fars dilinin istifadə olunduğu bütün ərazilərdə özünü ona oxşatmağa çalışan gənc sənətkarların yaradıcılığına böyük təsir etmiş. Nəinki Persiyada, həm də Azərbaycan, Əfqanistan, Gürcüstan, Hindistan, İran, Pakistan, Tacikistan, Türkiyə və Özbəkistan kimi müasir ölkələrin mədəniyyətinin formalaşmasında böyük rol oynamışdır. Onun müxtəlif ictimai, mədəni və elmi mövzuları işıqlandıran 5 məsnəvisi bütün şərq ölkələrində böyük məşhurluğa malik olmuşdur ki, bunu da şairin əsərlərinin çoxlu sayda və müxtəlif dövrlərə aid əlyazmalarının dövrümüzə çatması sübut edir. Nizaminin Xosrov və Şirin, Leyli və Məcnun və İskəndərnamə kimi əsərlərinin qəhrəmanları indi də bütün İslam ölkələrində, eləcə də dünyada tanınmaqdadır. Nizami üçün ədəbiyyat ürəyin dərinliklərindən, patriotik və humanist duyğuların təsirindən gələn ideya bədii ifadə vasitəsi, insan həyatını və məişətini yüngülləşdirmək, yaradılışın tacı olan insanı həyatda xoşbəxt görmək üçün bir təbliğat vasitəsi idi. Nizami Gəncəvi öz ölməz 5 poeması ilə dünya ədəbiyyatına tamamilə yeni bir poetik sərs, nəfəs gətirmişdir. Şair özü də ədəbi fəlsəfi duhası ilə bunu gözəl başa düşür və öz sənətinin ölməzliyi barəsində peyğəmbərcəsinə öngörülər verirdi. Sonralar, yəni bizim indiki dövrə qədər Nizami irsi şairlərin hər zaman ilham mənbəyi olaraq qalmış və onun əsərlərinə şərqdə və qərbdə müxtəlif dillərdə 500-ə qədər şair nəzirə yazmışdır. Məhz Nizaminin və onun çapında olan digər sənətkarların yaradıcılığına görə 12-16-cı əsrlər Azərbaycan ədəbiyyatının renesans zirvəsi sayılır. Bütün dünyanın Gəncəli dahi kimi tanıdığı, Nizaminin yaradıcılığı bir də ona görə qlobal hadisədir ki, Azərbaycan şairinin irsində təkcə şərq ədəbi mədəni dəyərləri deyil, eyni zamanda qərb, yəni o dövrün qərbi olan antik ədəbi mədəni dəyərlər öz kamil sintezini tapmışdır. Əslində, Nizami yaradıcılığını tam mənası ilə klassik dövrün yeni mərhələsi kimi qiymətləndirmək olar. Çünki məhz Nizaminin yüksək humanist fikirlərində orta əsrlərin mistikasından oyanıb sağlam və ayıq təfəkkürlə hadisə və predmetlərə, insana, cəmiyyət həyatının məna və mahiyyətinə rasional, məntiqi yanaşma tərzinin şahidi oluruq. İnsan xoşbəxt yaşamaq üçün yaradılmışdır və bu ilahi qədəri, tanrısal taleyi heç bir şər qüvvə dəyişdirə bilməz. Nizaminin bütün yaradıcılığından işıqlı bir xətt kimi keçən əsas ideya məhz budur. Həmin ideya bir də az sonra dünya ədəbiyyatlarında özünü Avropa Renesansı sənətkarlarının yaradıcılığında biruzə verəcəkdir. Nizami sənətinin böyüklüyü və onun estetik idealının ülviliyi sonrakı əsrlərdə də Azərbaycan ədəbiyyatının inkişafına güclü təkan vermiş, bu böyük dahi tərəfindən müəyyən edilmiş humanizm və demokratizm prinsipləri təkcə Azərbaycan deyil, bütövlükdə yaxın və orta şərq, eləcə də bir sıra qərb ədəbiyyatlarında humanist meyillərin inkişafına səbəb olmuşdur. Eşqin qulu ol ki, doğru yol budur. Ariflər yanında bil, eşq uludur. Eşqsiz olsaydı xilqətin canı, dirilik sarmazdı böyük cahanı.